Rusiyanın Rossiya Segodnya xəbər saytında Bakıda hərbi qənimətlər parkı yaradılır başlıqlı foto-reportaj dərc olunub. Foto-reportajda vətən müharibəsində Azərbaycan ordusunun darmadağın etdiyi düşmənlə Ələ keçirdiyi hərbi qənimətlərin bir qisminin hərbi qənimətlər parkında nümayiş olunacağı bildirilib. Qeyd edək ki, park paytaxtın Xətai rayonunda yerləşir. Burada qıradlar, tanklar, toplar, hərbi avtomobillər və digər hərbi texnikalar var. Park tam hazır olduqdan sonra isə ərazidə hərbi qənimətlər nümayiş etdiriləcək. Qeyd edək ki, ötən il dekabrın 9-unda paytaxtın Azadlıq meydanında Vətən müharibəsində qələbəyə həsr olunan zəfər paradı keçirilib. Paradda Vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçir döyə hərbi qənimətlərin bir qismi nümayiş olunub. Düşmənin məhv edilmiş və qənimət götürülmüş texnikalarına gəlincə, bunlar özü yeriyən artilleriya qurğuları, akasiya və qvozdika, müxtəlif çaplı toplar, mina atanlar, xüsusi avtomobillər, qumbar atanlar, traktor və şilkazenit qurğuları ilə yanaşı atıcı silahlardır. Bundan başqa 7 komanda məntəqəsi 11 sursat anbarı dağıdılıb, 287 tank məhv edilib, 79-u qənimət götürülüb. Həmçinin 69 piyada döyüş maşını məhv edilib, 47-si qənimət götürülüb, 5 ədəd isə SU-25 təyarısı məhv edilib. Yük avtomobillərinin sayına gəlincə 250-si məhv edilib, 270-i isə hərbi qənimət kimi ələ keçirilib.